baskınların üstümüzde minahı var. Çattığımız bu noktada hamımızın günahı var. Düşmenimiz arkalandı silahına, öz gücüne. Zora teslim olan torpak kaytarılmaz söz gücüne. Elden gitti yurt yuvamız, nece dözdük bu derde biz. Kaytarmak için hakkımızı, el açmayak namerde biz. Düzü budur bu dünyada, gücün varsa sözün haktır. Gücün yoksa son aladın hecalettir, utanmaktır. Bir zamanlar nece nece savaşlardan galip çıkmış galalara baktıkça ben, keçmişimle indim durur yan yanaşı, keçmişimden bugünüme. Babaların çattığı, bizim galip galalardan utanıram. Çadırlarda donan köpe balalardan utanıram. Bu torpağı korumağı özümüze borç bilmedik. Vətən getdi, vətən açlıq zirvəsinə yüksəlmədik. Utanıram. Vətən getdi, şeir yazdıq. Sən mənimsən ana vətən. Vətən getdi, nitdin ki uca-uca kürsülərdən. Utanıram. Vətən getdi, el talandı. Didişirik biz hələ də. Biz iqtidar uğrundakı döyüşlərdən usanmadıq bir gilə də. Söz altında yatan vurduq. Diz altında yatan olduq. Dədələrin qazancını nəfsimizə satan olduq. Yurdu satmaq hesabına arzumuza çatan olduq. Tanıram. Səbrimizin dolub daşan kasasından, şəhidlərin alınmamış qisasından, oğulların qan bahasından, bu millətin qəhrəmanlıq dühasından tanıram. Biz hələ də çalxalanırıq. Əsr keçdi, durulmadı. Kütləyik bu təksirində. Ələnib millət olmadı, utanıram. Elə bildi ki, bu bəlalar Allah yazan qədərmiş. Bizim də vətən sevgimiz utanmağa qədərmiş. Bu torpağı qorumağı özümüzə borc bilmədik. Vətən getdi, vətəndaşlıq zirvəsinə yüksəlmədik. Heç olmasa bu gerçəyə biz inanaq. Sonuncumuz qalana dək.